Uşaqlar, bu gün sizlərlə birlikdə PUBG hesabımı göstərdim. Bir dənə hesabım etmişdi. Çıxmışdı hesabım, silinmişdi. Bir dənə hesabım silinmişdi, hesabıma skor. Zaten skoru sevirmişəm, onu göstərəcəm sizə. Onu göstərəcəm sizə. Neydi? Bak şu. Bak. Ben buram şeyim. Aha. Tamam. Elədim. Uşaqlar, sizə bu gün nətər skor. Nətər skorunu sevirmişəm, onu göstərəcəm. Skoru nətər onu sevirmişəm, onu göstərəcəm. Siz də denəsəniz oyunun kralı olacaqsınız. Birinci də hesabımı göstərim sizə. Burada katil köynəyimiz var. Şans aldım. Burada şeylərimiz var. Belə şeylərimiz. Burada isə belə şey var. Yəni buradan belə eləyirsən, belə eləyirsən, belə eləyirsən. Siz də qazana bilərsiniz. Burada da Mr. Beast koftası var. Burada da belə köynək var. Bunu çox sevirəm də. Burada da şans şey kullan. Burada belə şeylər var. Ben buradan böyle şeyler alırım. Uca kazanabilirim. Mesela üçün burada silinmişti. O birisi hesabımda bunu eləyə bilməmişdim. Bunları elə bilməmişdim. Çünki 12-dən başlamışdım. 12-dən başlamışdım uşaqlar. Belə bu hesablarım mənə bir şey göstərir. Məsəl üçün buranı eləmişəm. Sonra axırda buranı eləyəcəm. Orası biraz zordur. Burada heç nəyim yoxdur. Nə tər skoru onu çevirdiyimi göstərim sizə. Uşaqlar, skoru onu çevirmək üçün ayarlara girməniz lazımdır. Mən kimi ayarlar girib belə edirsiniz. İndi yapılışına bax, buradakı buradakı şeyə bağlayırsan, nişan yardımını bağlayırsan, yəni kapalı olursun. Buradakı şeyi isə şey deyirik. Bax, buradakı da hızlı qoşu. Burada görürsünüz də hızlı qoşu hassasiyyətini 79 edirsiniz. Burada bir şans nişancı bakış açısı 102 edirsiniz. 102 edirsiniz uşaqlar, düz deyirəm. Özü şans nişancı bakış açısı isə 80 edirsiniz və burada həssasiyyətə girib, burada bu həssasiyyətə girib, bir dənə şey eləmişdim uşaqlar. Yoruma abitləyirəm uşaqlar, yoruma yazıram. Siz də baxın, isbətləyirəm yoruma, oradan baxarsınız uşaqlar. Sonra isə qoyarsınız YouTube'da, yadınızda saxlayın, bax burada qoyursunuz, bax. Bax, bura. Bura şey, siz mən də elə şeydir. Burada da belə şey eləmişəm. İndi keşif skonu nətər onu sevmişəm. Onu. Uşaqlar, əslində çəkməmişəm, amma buradan digərə basırsınız. Yəni burada 3 dənə şey var da, kolay, normal, zor. İndi bunlardan birisini seçirsən. Zor qoyanda yəni kolaydır. Normallıq olanda biraz yaxşıdır. Kolay quranda adamlar dəyişir də. Çox pis adamlar olur. Məsəl üçün güclü adamlar olur. Və uşaqlar buradakı şeyi sevdirsiniz. Bax burada mən oynayıram. Buradan şey qazanmışdım. Derdi bu. Buranı zor almıştım ama buranı almıştım da. Hamısını buradan almıştım. De Erangel'den almıştım. Siz də mənim üçün almışsınız. Kartları isə içi eləmişəm. Çünki siz də qazanmaq istəyirsinizsə, birinci mesajda oxu, hesabını al. Burada şey var, mesaj. Mesajda girirsiniz. Burada birinci alırsınız. Sonra isə bu köynəyinə baxırsınız da, yəni baxırsınız. Baxırsınız da, bax, əgər bunu da eləsəz, əgər bunu deneyib şey eləsəz, oyunda adamlar biraz botlar, yaxşı botlar olur. Yəni oyunu qazanmalısınız. Bu 400 şeydən isə şey qazana bilərsiniz. Məsəl üçün buradan belə. Məndə elə gözükə bilər, amma sizdə belə bu kartlar gözükə bilər də. Burada kartlar gözükə bilər. Məndə elədir, sizdə elədir. Bunu hardan almışam? Bəs bunu 400 kişiyə almışam. Hardan almışam? Onu deyirsiniz mənə. Göstəririm sizə. Bax, buradan edirsiniz uşaqlar. De. Buradan bir dənə şey var. Hardadır bu? Aha, bu var 69 bu. Bu olur. Bax, buradakı. Əlimlə göstərdiyimdə ona girirsiniz. Ona girirsiniz. Sonra isə buradakı istədiyini alırsınız. Məsəl üçün mən bunu alacağam. Alırsınız. Mən burada Mr. Beast koptasını buradan almışam. Amma çəkmişdim. Əziyyət çəkmişdim. Bax, buradan keçirsiniz. Bax, düz bura keçəndən sonra bax buradan uşaqlar, buradan düz bax bura, bax bu şeyin üstünə kullana basırsınız. Sonra isə düz burada birincidən ki, buradakılardan da bir şey yeni güncəlləməyin şeyinə gəlir. Baxmayı unutmayın, amma neysə. Bax burada girirsiniz. Burada aşağı görevləri eləyirsiniz, bir daha bonus qazanırsınız bu oyunda. Mən də elə eləyirəm, bonus qazanıram burada. Bonus qazanıram burada. Siz də elə eləmək istəyirsiniz və kartlarımı yüksəltirəm. Məsələn, mən bu kart almışam. Ondan bu kart almışam və ən güclü adam olmuşam da. Uşaqlar, mən bir şey eləmişdim, amma siz eləməyin. Və buranı şey eləmişdim. Cinsilərdən uşaqlar sizə tərif edim. Kartı köynəyi və baxıldı cinslərə hardan uşaq. Bax, buradan alırsınız uşaqlar. Bax, buradan bunun koftası alırsınız. Deyim, belə görünüş olur da. Məsəl üçün, belə görünüş olur. Bunu sonra alır. Sonra ikinciyə keçək. İndi sonra isə burada sürəkli basırsınız. De, burada. Sonra ən güclü ölkədir. Buranın da 350 manatdır. Bura 350 manatdır. Yəni burada ala bilməlisiniz, görevləri eləməlisiniz. Sizə də bir dənə şey, görevləri tez eləmək üçün bir dənə şey tarif edirəm. Buna baxın. Dedim, buralardaydı. Hardadır? Aha. Bu kodu yazırsınız. Uşaqlar, bu kodu yazırsınız. İndi 1 2 2 0 2. Bax, buradakı karşınıza gəldi. De bu. De buraya basırsınız. Sonra hazıra basırsınız ki. Sonra hazıra basırsınız ki şey olsun. Çoxlu adam olsun, amma siz də eləyə bilərsiniz də. Onda YouTube-da görmüşdüm. Buranı tez elə bilərsiniz. Və AC'niz də çox olar. Genişdirə bilərsiniz AC'nizi. Genişdirə bilərsiniz AC'nizi. Buradan da istədiyiniz play, play alıb istədiyiniz şey edə bilərsiniz. Məsəl üçün bunu. Buradan ala bilərsiniz. Məsəl üçün hər şeyi buradan ala bilərsiniz. Bax, məsəl üçün bunu alaq. Bax. Alaq. Bunu aldıq uşaqlar. İndi siz ikinciyə keçək. Və uşaqlar, video buraya qədər idi. Bu tarz videolar gəlməsini istəyirsinizsə like atın, abunə olun və gəlsin. Burada da görevləri eləmişik. Belə basırsınız bura, sonra 3 dənə şey gəlir. Buradan bir şeylər alacaqdır uşaqlar. Bir şeylər alacaq. Məsəl üçün bura basırsınız. ACM, o birisi oyunda ACM'ni dəyişdiririk və PUBG-nin ayarlarına baxırıq. Və buradan və bu çıxırsa bunlarla nələr ala bilərsiniz? Bunlarla nələr ala bilərsiniz? Göstərim sizə. Bunlarla nələr ala bilərsiniz? Göstərim dəyəm. Bu internet gedir gəlir, ona görə tezləm elə. Buraya basırsınız, sonra ödülləri ala basırsınız. Sonra isə bunun aşağıdakı koftaya girirsiniz. Burada istədiyiniz şeyi sınav ala bilərsiniz. Məsəl üçün mən bunu alacağım. Sonra hədəfim hamısını almaq buradakı. Amma sizə ən gözəl koftanı deyim. Ən gözəl koftanı sizə göstərim. De, bunu alsanız. Oğlum al. De buradakını ala bilərsiniz. Buradakını. O birisi bunun koftası isə budur. Budur və budur. Gözəldirsə like atın, abunə olun. Buradan aldıq. Buradan isə bayaqki bax bunu ala bilərsiniz. Ala bilərsiniz və siz də AC'nizi genişdirəcəyiniz şeydir. Məsəl üçün AC'nizi dəyişdirmək istəyirsinizsə, de bura baxın nə edəcəyik. Bir saniyə, bax buradakı WoW var, bir saniyədə WoW görevi yap. De bu görev. De buradakı YouTube bilirsiniz də, siz YouTube'da şeydir, ən güclü adamdır. Ən güclü adamdır. De bir dəqiqə içində qazan. Yəni bir saniyə türk dilində bir saniyə WoW görevini yap. Yəni WoW qazan. Məsəl üçün siz də belə qazana bilərsiniz də. De belə qazana bilərsiniz. Siz də belə qazana bilərsiniz və güclü bir də şeylər ala bilərsiniz də. Məsəl üçün buna basanda nələr olur? Bir saniyə içində AC'nizi genişdirə bilərsiniz. Amma mən buranı anlamadım. Siz anlarsınız. Anlamadım mən buranı. 600. 600. İndi Mama gedirik. Getmirik da. İndi bax burada bura aşağı gedirsiniz. İnşallah burada aşağı gedirsiniz. Aşağı gedirsiniz. Bax, basarım, bunu qazanacağım. Bunu qazanıram, bunu qazanıram. Nələr qazanıram? Biz bunu qazanıram. Siz video buraya qədər idi. O birisi videoda canınızı ayarlardan danışacağım. O birisi videoda Erangil'də oynayacağıq. Erangil'də oynayacağıq. Uşaqlar doğru bildiniz. İndi çıxaq. Burada çıxaq. Sağ olun uşaqlar. Görüşərik. Bu tarz videolar gəlmək istəyirsinizsə like atın, abunə olun.